Çoxdan da vlog çəkmirdim, dedim artıq yavaş yavaş vloglarımıza başlayaq. Hal-hazırda səsdən də eşitdiyiniz kimi artıq maşını işə salmışıq. Cold startımızı elədik, üzrlü sayın sizdən əvvəl elədik. Bir günlük vlog gələcək sizlər üçün, yəni bugün tam da belə dəhşətli dərəcədə bir planım yoxdur. Nə olsa amma çəkib sizə göstərəcəm. Odur ki, maşın qızsın, sonra çay yola. Belə işlər, artıq çıxdıq yola. Çoxdandır belə bir formada kameranı yerləşdirmirdim və sizlə belə bir video çəkmirdim. Ona görə dedim, çoxdandır ki çəkmirəm, axır mən də yavaş-yavaş davam edeyim, başlayayım məsələlərə. Çünki fikir verdim YouTube'da, əvvəl daha çox çəkirdim, daha çox vloglar gəlirdi və mən belə düşünürəm ki, onda daha maraqlı olurdu hər şey. İndi son zamanlar vloglardan əlimiz üzüb, biraz avtomobil incələmələrdə keçmişik. Ona görə biraz spontan olub və spontan da çox da xoşuma gəlmir açığı. Ona görə dedim, bir dənə heç olmasa yavaş-yavaş başlayaq daha maraqlı videolara, daha maraqlı vloglara. Qış olduğu üçün təbii ki, ən zəhləm getdiyi fəsil olduğu üçün, çünki soyuqla aram yaxşı deyil, heç yaxşı deyil özdə. Ona görə biraz pasiv iştirak edirik bu aralar, amma üzü yaza doğru artıq daha maraqlı videolarımız təbii gələcək. Çünki əsas avtomobil eventləri falan hamısı yaylı olur, demək olar ki, may ayından başlayır. Avqust, sentyabr ayına kimi eventlər olur, tədbirlər olur ölkələrdə, dünyanın bəzi ölkələrində. Bu il bilmirəm planlar nədir açıq. Keçən il Soçiyə gedəndə dedim ki, Soçiyə bu il getməyəcəm. Amma biraz özümdə çaşbaş qalmışam. Çünki maşında bəzi işlər var ki, hansı ki keçən il Grand Event bizə belə bir özlərini eləmək üçün, yaxşı çıxartmaq üçün, düz çıxartmaq üçün dedilər ki, sənin avtomobilində qabaq diskdə fitment yoxdur, yəni kırılo təkən diskin üstündə düşmək söhbəti yoxdur, onu öyrəm. Qaqaş da arxadan çəkir, sağ olsun. Nə, gördüm qaqamı. Arşım, düşmək yoxdur, ona görə bu il bilmirəm, yəni Soçiyə gedəcəm, gedməyəcəm, amma fikrimdə ön disklərə Polka tapıb sifariş eləmək var. Biraz bahalı bir şeydir, amma başqa variantımız yoxdur, yəni. Eləməliyik ki, çünki arxanın eni 12.5-dır, qabaq 8.5 olaraq qalıb, o biraz xoşuma gəlmir. Ona görə onu da həll eləmək lazımdır. Yeni fenderlərimiz çox yaxın zamanda artıq taxılacaq, çünki hal-hazırda rəng prosesi gedir. Rənglədir. İndi mən nə edirəm? Bugünə planımız nədir? Bugünləri işə doğru gedirəm, CBNTV-yə doğru gedirəm. Həmişə tanıyanlar, tanımayanlar hamı yazır ki, səni Hiltonun yanında gördük, orada oluram çox var. Çünki ofisimiz oradadır və maşını orada saxlayıram, yəni. Bu ara gedirəm, orada bu Instagramda məni izləmirsinizsə, misal üçün, ona görə bu kampaniyadan xəbərimiz ola bilsin ki, olmasın. Instagramda konkurs keçirtmişdim ki, Orbitlə birlikdə bir konkurs keçirtmişəm ki, qaliblərə Orbit Box verəcəyik. Hal-hazırda həmin Orbit Boxları gedirəm götürməyə ki, Instagramda həmin postun altında kimlər qaydalara uyğun olaraq iştirak etmişlərsə, oradan qaliblər seçim və sabahları onlara hədiyələrini təqdim edin. Bu video bilmirəm nə vaxt izləyəcəksiniz, ona görə dəqiq tarix demək istəmirəm. Mənə əsas maraqlı olan amma bu videoda odur ki, zəhmət olmasa mənə deyin ki, yəni belə video yaxşıdır, xoşunuza gəlir, gəlirsə zəhmət olmasa bəyənin, çünki 100 min olmağa da çox az qalıb. Amma nəsə məndə bir, hələ də bir halsızlıq var, kefsizliyi var, bilməm nədəndir, yəqin ki, havaların soyuq keçdiyinə görədir, soyuq havadan zəhləm gedir. Bugün əslində çəkiliş eləyəcəkdir, bugün əslində
incələmə videosu eləyəcəkdik CBN TV üçün. Lakin Cahandar xəstə olduğu üçün 38 dərəcə qızdırmada öldüyü üçün buradan da Allah şəfa versin deyirik. Ona görə bu günləri mən dedim ki, vlog çəkim. Bir vlog çəkək, çoxdan çəkmirik. Görək başımıza nə gəlir. Gürcüstandan da təzə gəlmişik. Onu da deyim. Popcorn zatda o məsələləri də həll elədik. Kim demişdi ki, atmosferə popcorn alınmır? Həmin adamları bir səhv çıxartdı. Ki, yəni işdə tam yəni turbo kimi, turbo mərişdə olan kimi bir popcorn effekti yoxdur, düzdür, amma heç olmamaqdan yaxşıdır. Mandarin də tepdədir, gedir özü üçün. Prosta bir dənə incidiyim məsələ nədir ki, maşına bu popcorn söhbəti çöldən çox qəşəydi səsi. Amma içəridə mən heç nə eşidmirəm. Ya çöldə part-part edir, içəridə pırt-pırt-pırt edir, ona görə adam da bitər olur o işlənə kimi o səsi. Vermirəm, qardaş, yol vermirəm sən. Keç. Fəti də gördük, qarşımızda gedir. Nə eşidilir artıq bilmirəm. Ki, artıq gedmək lazımdır, cəmaata qaraçı yaratmıyor. Hikmətin yeni qarajında. Bəli. Və budur. Ətərsən. Xoşbəxt. Əflatın yeni maşını görməyənlər üçün. Görməyənlər üçün. Bugün çəkiliş eləyirik, Oper Balet Teatrı var, on qabağında. Va belə deyənmişam, o belə, şəkil çəkirəm də. Düz Opera Baletin plekanına qaldırmışıqsa da o da çəkisəyirik. Yəni, polis oxunaşdı, qardaş, salaməyəkim, burada çəkiliş üçün icazə alınmışsa, belə dedi. Və fırlanıb, hə qardaş, burada çəkiliş üçün şey, parkov şəhəri. Mən sizi tanıyıram. Çox gözəl işləriniz var, İnstagramda da izləyirəm, YouTube-da da izləyirəm. Deyirəm, nə qulluqsa adam, nə burdan qardaşa təşəkkür edirəm. Sağ olsun. Sağ olun. Polis, polis əməkdaşı. Qanda da səhv salıb. Əflatın, Əflatın, hazır burdasan, təzə maşlıbı tanıq elə bizdən. Hansı ki, incələməsi gələcək. Deməli, təfi. Hə, nədir bu? Maşını zapsa satan adamdan aldıq. Ona görə, bu rezinlərə bağ bir dəmək. Cəmatı bəyəm. Rezinlər hamısı deşiksiz, satsız. Yəni 36 da öldü. Bir dənə burada deşik var, bunu 100% komment yazdırlar. Ay o, zavoddur. Sonra rulu Rövşən bəyə verdik. Hələ ki, yaxşı yerləndir, bax. Rulu Rövşən bəyə verdik. Rövşən partdadır da, Rövşənə sözüm yoxdur. Baba, bu odur. Hə, M-rulu aldım. Yaxşı, biraz motor karapkanı da aşağı. Gözdə də qutaq. Paxlava salon eləyiblər. Bilməyəm kim eləyib, amma bu zövqə sahib olub. Amma bizim arxada oturacaqlarımız var, hansı ki bunları qoyacaq. Bunlar da ideal deyil, yalandan paxlava deyil deyə bunu qoyuruq hələlik. Sonra yenə dəyişəcəyik. Motor karapkadan... Açaq göstərək. Bəli, bəli. Motorumuzu göstər. Axır ki, Əflatın yeni avtomobilində. Motorumuza baxırıq. Baxırıq. Omae wa mu shindeiru. Nani? Yenə 4 silindir, yenə Əflatun. Ay brat, ay brat. Hətta bu dəfə avtomatdır, mexanikadadır. Brat, fəxri, sən demişdin, bu olmayanda sürə bilmir. Hə, bu olmasa, bu olmasa sürə bilmir Əflatun. Amma belə kapotu bağlasaq. Biraz aşağıdan çəkəndə baba görürsən. Kapotu bağlasaq belə bir... Hə, gözdə minusların sayında. Belə bir 46-dır. Bu fər rəylənməlidir. Bu fər rəylənir, sonra. Burada əziyi var. Burada əziyi var. Sonra. Burada bu əziyi var.
Aha. Burada bu batıq var. Burada batıqları var da o heç də. Neçənci illi? 2000. 2000-ci. 20 ilin maşını üçün batıqlar əzilə. Olmalı da kanka biraz quruq. Ən azından metalik deyil. Bir də şey istəyirik. Nə? Sarı stoplar. Sarı diod. Sarıya keçirsən oxşuyur. Amerikan. Göyə bilsən də yaraşır. Davay. Ha sonra bu rezinlər qəşəng vəziyyətdədir. İkisi də işləyir bunların avtomatik. 2 həftədə əflatın alıb bir dənə bu Y46 sözün burdan silə bilmirik. Və bu ağacı ilə yazılan detallar təbii ki, ölüxanalara məxsus olan detallardır ki, dəyişəndə öz işarələrin izlərini qoyurlar. Başqa nə göstərə bilərik? Başqa bu diskləri satıram yerə. Bu diskləri də əflatın satır, orijinal M paketin diskləridir 46 üçün. Başqa burada da çoxlu detallarımız var, hansı ki orada gördüyünüz M3'ün detallarıdır. Videosu gələcək. Haçan biz başlasaq onu yığmağa. Yox, Cavidin varı da bunlarda. Sonra burada Magnaflow qazağımızı görürsüz. Başlıqları falan da yerində. Orxanın maşınına gedəcək. Burada orada şaybalar var falan filan filan filan. Orxan da gəlməli axşam stop söhbətimiz var ondan bir dənə. İndi neyinirik? İndi nəsə bir problem var, nə var, massa problemi var, nə var, onu hikmət həll eləyənə kimi mən də əlimi çırmalayıb oturacaqları dəyişməyə çalışacağam. Məcələr sən? Tamam, pis qırıq deyir. Ola, düşür, ola. Əl vırma tökülərəm, nə başa işləyəm. Nəsə, indi çalışacaq ki, bunda qayraq. Bəli, baxaq, görək, fəxriq. Fəxri bəy, airbag aça bilir yoxsa yox? Airbagin işığı üçün hikmət yığmışdı, nə ocaq? Utanmırsan da deyicəm. Utanmırsan. Dedim 30 manatlı ustasan da bundan artıq olmayacaq sanki. Hikmət səni sükürə qoyur. Hansı, bu bir ayaq altılar, bir yaxlar. Hə, ev o ayaq altılarımız inşallah gələcək yaxın zamanda. Bu ayaq altı orada öyle. Çox məsləhətdir. Reklam yerimdə sən videonda öz reklamlar. Bunlar nədir baba, bu niyədir? Baba, niyə bu zövqə sahib olasam? bu nədir dala? Niyə qoyasam bunu? Allahdan qaqaş öz adın yazmıyor. Ya da şey, Cedric. Hikmət, bunu sənə hədiyə eləyirəm, Hikmət. Bunu da hədiyə eləyəsin. Bunu da hədiyə eləyəsin. Bəli, hal-hazırda stoplarımızı dəyişirik. Bilmirəm, səsim gəlir ya yox. Çox yaxın zamanda içi siz qarışıq, mən qarışıq, hamımız yeni kamera almaq barədə düşünürük. Və stopları dəyişirik. Niyə? Çünki bu günləri Orxan maşınında ağdan narıncıya dönüş olacaq. Stoplarımız dəyişəcək. Və bu gördüyünüz stopları Orxan maşınına çıxıb görək, nə edəcək.